xərçəng xəstəliyi tutub. Qardaş, xərçəng xəstəliyi tutub. Canla əlləşir. Deyir, vallahi deyir, Allaha həmişə həmd edirəm ki, mən bu xərçəng xəstəliyi tutulmuşam. Belə həmd edən var, belə şükür edən var. Deyir ki, bu xərçəng xəstəliyi tutulmaq mənim hidayətə gəlməyimə səbəb olub. Subhanallah. Tövbə eləməyimə səbəb olub. Ona görə Rəbbinə şükür edirik. Xəstəliyinə görə. Sağlamlığımıza görə şükür edə bilmirik Rəbbimizə. Layiqli şükür edə bilmirik. Qardaş xəstə olduğuna görə, Allahın ona bu xəstəliyi ilə imtihan elədiyinə görə Allaha şükür edirik. Subhanallah. وَقَلِيلٌ مِّنْ عِبَادِيَ الشَّكُورِ الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وصحبه أجمعين رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما اللهم لا سهل إلا ما جعلته سهلا وأنت تجعل الحزن إذا شئت سهلا Əvvəla qardaşlar, hamınızı Allahın salamı ilə salamlayaraq deyirəm ki, Əs-səlamu aleykum və rəhmətullahi və bərəkatuhu. Sonra Allahdan istəyirəm ki, bu övladı əməl-i salih övladlarda eləsin. Allah subhanahu taala atasının, anasının gözünün nuru eləsin. Xeyirli əməl-i salih övladlardan olsun. Və sonra öz asi nəfsimi, sonra sizləri Allahdan qorxmağa, təqvalı olmağa çağırıram. Allahdan qorxan hər kəs Allahın ona verdiyi nemətlərin qədrini bilər. Onu layiqli dəyərləndirər. Allahın nemətlərinin şükrün daim edər. Çünki Allah Subhanahu taala sənə bu nemətləri veribsə, sən onları qorumalısan. Qorduğun müddətcə onun şükrünü də etməlisən ki, Allah Subhanahu taala sənə verdiyi bu nemətləri davam etdirəsin. Və Allah Subhanahu taala bizə verdiyi ən böyük nemət də hidayət nemətidir, hansı ki bizi seçib yönəltib, İslam'a yönəltib, bizi doğru yola yönəltib. Bu da Allah tərəfindən olan ən böyük nemətdir ki, biz nə qədər şükür etsək o qədər də azdır. Allahın bizə olan nemətləri çoxdur. Və bugün danışacağım mövzu Allahın bizə verdiyi sağlamlıq və salamatlıq nemətidir. Hansı ki bu böyük nemətdir, insan üzərində olan böyük bir nemətdir. Və çox insan da bu nemətdən qafildirlər. Necə ki hədisdə Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Ni'mətəni məğbunun fihimə kəthirun minəl-nəs. Əs-sıhhətü vəl-fəraq. İki nemət var ki, insanların çoxu ondan xəbərsizdir, qafildir. O haqda məlumatı yoxdur. Onlardan biri sağlamlıqdır, səhhəti deyir insanın və ikincisi boş vaxtdır. Həqiqətən bu iki nemət elə bir nemətdir ki, elə bir böyük nemətdir ki, insan bu nemətlərin qədrini bilsə, öz vaxtını boş keçirməz və öz sağlamlığından layiqincə istifadə edir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm bizə əmr eləyək buyurub ki, İğtənim xamsən qablə xams. Beş şey gəlməmiş öncə beş şeydən istifadə elə. Beş şey gəlməmiş, beş şeydən istifadə eləmək lazımdır. Həyatəkə qablə mautik. Ölümündən öncə həyatından. Və sıhhətəkə qablə səqamik. Xəstələndikdən öncə sağlamlığından. Və fərağəkə qablə şuğlik. Məşğul olmamışdan öncə boş vaxtlarından istifadə etmək. Və şəbəbəkə qablə hərəmik. Qocalmamışdan öncə cavanlığından istifadə etmək. Və qinəkə qablə fəqrik. Kasıb olmamışdan öncə varlılığından, varından istifadə etmək. Həqiqətən bu nemətlər insanın həyatı boyu üzərində gezdiyi ən gözəl nemətlərdir. Hansı ki, bunların vaxtında istifadə eləməsə, bu vaxt keçəndən sonra peşman olacaq. Çünki insan
həyatından istifadə eləməsə, öləndən sonra həyatındakı boş vaxtına görə peşman olacaq və deyəcək ki, Allah subhanahu wa ta'ala alvararaq, dua edərək deyəcək ki, ey Rəbbim, məni həyatıma qaytar. Mən tərk etdiyim əməllərimi edim. Buna görə peşman olacaq. Düzdür zaman. Eləcə də insan xəstələnəndən sonra sağlamlığın qədrini bilir. Sağlam xəstələnəndən sonra peşman olur ki, mən sağlam olan vaxtı boş vaxtlarından istifadə eləmədim, sağlamlığımdan istifadə eləmədim. Artıq yaşlaşmışam və yaxud artıq xəstələnmişəm, o ibadətləri eləyə bilmirəm, peşman olur. Və eləcə də insan qocalanda cavanlığına görə peşman olur, cavanlıqda boş keçirdiyinə görə. Və eləcə də məşğul olanda, görürsən, işlə məşğuldur, boş vaxt tapmır, ibadət eləsin, peşman olur ki, mənim boş vaxtlarım var idi, ibadətlə keçirmədim bu boş vaxtları. Və eləcə də kasıb olanda yadına düşür ki, mənim varım var idi, malım var idi, dövlətim var idi, az olsa da varım idi, amma ondan Allah yolunda xərcləyə bilmədim. Buna görə peşman olur. Ona görə də bunlar gəlməmişdən öncə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bu 5 şey gəlməmişdən öncə bu 5 şeydən istifadə elə. Bu bizim həyatımız üçün mühüm bir məsələdir. Çünki bu elə bir nemətdir ki, insanın səhhəti, insanın sağlamlığı, bu sağlamlığa, salamatlığa səbr eləmək özü bir güc, qüvvət, kişilik istəyir. İbn-i Cəuzi rəhməhullah buyurur ki, kişi, əsr kişi odur ki, Allahın ona verdiyi afiyyətə, sağlamlığa görə səbr eləsin. Bu nə deməkdir? Sağlamlığa görə səbr eləmək nə deməkdir? Xəstəlikdir, insan xəstəliyə görə səbr eləyə bilər. Amma sağlamlığa görə səbr eləmək necə olur? Eləcə də bəzi alimlər buyurublar ki, mömin bəlaya səbr eləyə bilir. Çünki hədisdə gəlib də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hədisində əcəbən li əmril mümin. Möminin halı necə də təəccüblüdür. Onun hər bir işi xeyirdir. Bu da yalnız mömin olur. Onun üzərinə asanlıq gələrsə, yüngüllük, əminəmanlıq gələrsə, şükür eləyər, bu onun üçün xeyirli olar. Onun başına müsibət gələrsə, səbr eləyər, bu da onun üçün xeyirli olar. Bu da yalnız möminə xasdır. Mömin bəlaya səbr edə bilir. Alimlər buyurur ki, mömin bəlaya səbr eləyir. Amma bəla gəlməmək və afiyyət anına, sağlamlıq halına səbr eləmək, bu özü böyük bir sədaqət istəyir. Böyük bir siddiqlik istəyir. Bu hər kəs bacarmır. Mömin bəlaya səbr edə bilər. Amma o afiyyətə, sağlamlığa yalnız sadiqlər səbr eləyir. Necə olur? Yəni, insan sağlamdır, xəstəlik yoxdur da. Xəstəlik olan vaxtı insan bütün vaxtını zikir eləyir, çalışır Allaha dua eləyir ki, ya Rabbi, mənə şəfa ver, mənə kömək ol, zikirlərin ağzını zikirdən quru saxlamır, daim yaş Allahın zikri ilə yaş saxlayır ağzını, daim ibadətlərin gücləndirir ki, çalışır ki, o bəla, o xəstəlik, o müsibət öz üzərindən qalsın, düzdür? Amma sağlamıq. Biz o qədər ibadət eləyirik, xəstələndiyimiz kimi ibadət eləyirik, xəstələndiyimiz halda olan ibadətləri eləyirik və yaxud üzərimizə bəla gələn vaxtı etdiyimiz ibadətləri sağlam vaxtı eləyə bilirik. Xeyr, bunu yalnız sadiqlər bacarır. Hər kəs bacarmır. Boş vaxtım var, boş sağlamlığım yerində, boş vaxtım var, heç məşğul da deyilsən, varım da var, hər şeyim var, amma onu Allah yolunda istifadə edə bilmirsən. Çünki o səni, bu özü bir Allah tərəfindən sənə bir sınaqdır. Bunu da yalnız sadiqlər bacarır. Buna səbr eləməyi yalnız sadiqlər bacarır. Buna görə də Abdurrahman İbn Avf rahimahullah buyurur ki, İbtəleynə biddarra fəsabərnə. Bizə çətinliklər gəldi, səbr elədik. Amma bizə yüngüllük, asanlıqlar gəldi deyir, biz ona səbr edə bilmədik.
çünki çətindir. Asan vaxtında səbr eləmək çətindir. Bu məsələdə İbn-i Müşr rəhəmallah buyurur ki, insanın asanlıq vaxtı gələn sağlamlıq vaxtı olma səbri niyə görə çətindir? Çünki bu bacarıqla yanaşı gəlir. Bacarıqla yanaşıq gəldiyinə görə çətindir. Çünki insanın sağlamlığı var, boş vaxtı var, bacarır o boş vaxtdan istifadə eləməyə, ona görə çətin olur ona. Və ya qarşısında yeməyi var, ləzzətli yeməyi var, özünü saxlayıb yeməyə bilər, yox, çətindir. Amma bir kəsin acdır, qarşısında yeməyi yoxdur, tapa bilmir yemək. O yeməyə səbr eləməsi daha asandır o birisindən. Çünki yoxdur onun üçün. Onun üçün onun müsibəti daha çətindir. Ona olan müsibət daha çətindir. Bəzi alimlər də buyurublar ki, insanın bu asanlıqlara səbr eləməsi bu nəyə bənziyir? İsrail övladlarına Allah subhanətə Allah səlvə və mənlə göndərdi. Yəni, bildiricin ətinə mənlə deyilən meyvə göndərdi. Bəzilə deyilər ki, yer almasıdır, bəzi təfsirlər var bu. Bildiricin əti. Manna. Hə, manna. Manna, bu manna deyil. Yox, yox, manna deyil. Manna deyilən mənlə gəlir. Hə. O, hə? Meyvə göndərib. İndi onun tərcüməsi bilinmir hansı meyvədir. Alimlər ixtilaf ediblər. Bəzilə deyib yer almasıdır, bəzilə deyib göbələyin bir növüdür. Hər bir halda. Yəni, ləzzətli bir meyvə göndərib. Və eləcə də bildirçin əti göndərib. Özdə onlara hazır pişmiş vəziyyətdə. Onlar nə dedilər? Onlar dedilər ki, ya Musə, lən nəsbir alə ta'amin vahid. Biz bir yemək üzərində səbr edə bilmərik. Subhanallah, bildirçin əti. Heç kəs tapa bilmir. Daha çətindir. Biz bir yemək üzərində səbr edə bilmərik. Fəd'ulənə rabbəkə yuxricənə mimmə tumbitül ərd min bəqlihə və qıssəyihə və fumihə və ədəsiyə və bəsəlihə. Deyir bizə, Rəbbinə dua elə ki, bizim üçün yerdən göy-göy əti, xiyarından, soğanından, sarımsağından, mərcməyindən çıxarsın. Versin, bizə onlardan versin. Musa Aleyhisselam deyir ki, Ətəstəbdülünəl-ləzi-billəti-hiyə-əqvə-ədəbilləti-hüvə-xeyr. Siz daha aşağı olanı, daha xeyirli olanı, daha aşağı olanına değişirsiniz. Allah subhanahu aleyhi sizə bildirçin əti göndərir. Onu meyvə tərəvəzlərə değişirsiniz. Ehbitu misran fəinnələkub mənsə əvtum şəhərə daxil olun, orada istədiyiniz var. Onlar bunu değişdiyinə görə bir yeməyə səbr eləmədi. Halbuki o neymət daha böyük neymət idi. Onunla bacarmadılar. Ona görə də Allah subhanahu aleyhi o böyük neyməti əllərindən aldı. Buna görə də insanın səbr eləməsi, asanlığa səbr eləməsi, sağlamlığa səbr eləməsi, neymətlərə səbr eləməsi daha çətindir. Bu baxımdan daha çətindir. Ona görə də insan Rəbbindən istəyən vaxtı asanlıq istəməlidir, çətinliyi istəməli deyil. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem hədisində buyurur ki, Rəbbinizdən istəyən vaxtı düşmənlə qarşılamağı arzulamayın. Allahdan salamatlıq istəyin. Əgər qarşılaşarsınızsa, o zaman səbr eləyin. Müsibət gəlibsə, artıq başqa yol yoxdur, o zaman səbr eləyin. Amma dua eləyib qarşılamaq, düşmənlə qarşılaşmaq, o müsibəti istəməyin. Çünki insan bilmir nəfsi necədir. Zəifdir, yoxsa güclüdür. Bacaracaq ondan, yoxsa bacarmayacaq. Ola bilsin ki, düşmənlə qarşılaşıb, məqlub olsun. Ola bilsin, müsibətə düşər olsun, o səbir elə bilməsin o müsibətə. Ona görə də Allahdan daim afiyyət istəmək lazımdır. Allah subhanahu aleyhi Quran kəmdə buyurur ki, Rabbənə, ətinə fid dunyə həsənə və fil əxirətə həsənə və qinə ədəbənlər. Ey Rəbbimiz, bizə bu dünyada da, ahirətdə də yaxşılıq ver, həsənət ver və bizi cəhənnəm əzabından qoru. Bu duanı çoxlu eləmək lazımdır. Allahdan salamatlıq istəmək lazımdır.
ki Allah səni daim əminaman eləsin. Əminamanlığı heç bir şey əvəz eləmir. Ona görə də Peyğəmbər sallallahu aleyhi ve sellem hədisində buyurur ki, Əbu Hüreyrə radiyallahu anh'da gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ət-ta'imu şəkir bimənziləti saimi sabir. Yemək yiyib şükredən, oruç tutub səbredənin mənziləsindədir. Yemək yiyib şükretmək, yəni sənə verilən bu nimətə görə şükretmək, özü oruç tutub səbredək, oruç tutmağın mənziləsindədir. Ona görə də bu, burada hikməti alimlər buyururlar ki, yəni insanın bəlaları səbr eləməsi ola bilsin ki, insan bacarmasın, çətinliklərini bacarmasın. Ona görə də Mutarrif İbn Abdullah radiyallahu anh buyurur ki, mən deyir, sağlam olub şükr etməyim, bəla gəlib səbr etməyimdən mənim üçün daha sevimlidir. Çünki daim sağlamlıq olsun. İnsan istəməlidir ki, daim sağlamlıq üzərində olsun. Xəstələndən sonra, müsibət gələndən sonra vallahi çətin olur. İnsan bacarmır. Müsibətlə qarşı-qarşı gələyəndə bacarmır. Sağlamlığına görə şükredirsən sağlamlığına görə. Xəstə olub, şükredən olub aranızda. Xəstə olub ona görə. Çətindir, düzdür. Xəstə olub, şükredən etməyə çətindir. Sahabilər xəstələnən vaxt sevinərdilər. Sevinərdilər, günahlarının kəffarı olur. Vallahi, yanıma bir qardaş gəldi, Allah ona şəfa versin. Xərçəng xəstəliyi tutub, qardaş, xərçəng xəstəliyi tutub, canla əlləşir. Deyir, vallahi, deyir, Allaha həmişə həm deyirəm ki, mən bu xərçəng xəstəliyi tutulmuşam. Belə həm deyirəm var, belə şükür deyirəm var. Deyir ki, bu xərçəng xəstəliyindən tutulmaq mənim hidayətə gəlməyimə səbəb olub. Subhanallah. Tövbə eləməyimə səbəb olub. Ona görə Rəbbinə şükürləyir. Xəstələniyə görə. Sağlamlığımıza görə şükürləyə bilmirik Rəbbimizə. Layiqli şükürləyə bilmirik. Qardaş xəstə olduğuna görə, Allahın ona bu xəstəliyi ilə imtihan elədiyinə görə Allaha şükürləyir. Subhanallah. Çətin məsələdir, vallahi çətin məsələdir. Ona görə Allah bizə sağlamlıq versin, bizim sağlamlığımızı artırsın. Çünki həqiqətən çox çətindir. İnsan müsibətlə qarşılaşmağı çox çətindir. Xəstəliklərlə qarşılaşmağı çox çətindir. Ona görə də insanın sağlamlığı Allah tərəfindən ona verilən böyük bir neymətdir. Çalışmalıdır ki, bu neyməti asiliklərlə əvəz eləməsin. Bu neymətə qarşı, bu neyməti Allahın asiliklərinə istifadə eləməsin. Allah sənə sağlamlıq verib, bunu Allahın günahlarını, Allahın haram buyurduqlarına İstifadə eləmə. Sağlamlığı Allah subhanahu aleyhi ve sellem verib ki, Allahın ibadətində istifadə eləyəsən. Allaha itaətə istifadə eləyəsən. Və bunu da insan öz üzərində qorumalıdır. Bilmək lazımdır ki, Allah sənə bunu veribsə, bu sağlamlığı veribsə, Allah subhanahu aleyhi ve sellem bunun haqqında sənə soru-sual eləyəcək. Səndən soruşacaq. Soruşacaq ki, bu sağlamlığı verdim sənə. Sən bunun şükrünü etdinmi? Bu nemətlərə görə Bu verdiyim nimətə görə layiqli dəyərləndirdinmi? Ona görə hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Əvvəlu mə yuhasəbu bihil abd yəvməl qiyamə ən yuqal ləhu ələm əsəhə cəsmək və əruqə minəl məil bərid İnsanların qiyamət günü ən birinci sorğusal olunan şeylərdən biri də o olacaq ki, Allah subhanahu aleyhi ve sellem soruşacaq ki, mən sənin bədənvi salamat eləmədimmi? Mən səni soyuq su ilə doyuzdurmadımmı, soyuq su vermədimmi sənə? Bunları Allah subhanahu aleyhi ve sellem bizdən soruşacaq. Soruşacaq ki, buna görə sən nə etdin, şükrünü etdin, bunun layiqli ilə yerinə yetirdinmi bunun şükrünü? Çünki Allah subhanahu aleyhi ve sellem Təkəssür surəsini, demək olar, hər gün oxuyuruq. Allah subhanahu aleyhi ve sellem Kur'an Təkəssür surəsində buyurur ki, ثُمَّ لَتُسْأَلُنَّ يَوْمَ اِذٍ عَنِ النَّعِيمِ Sonra o gün insanlar bizim verdiyimiz nimetlere görə, sonra o gün siz mənim verdiyim nimetlerime görə sorğusal olunacaqsınız. Allah'ın verdiği her bir nimete görə Allah subhanahu aleyhi ve sellem sorğusal edəcək. Çünkü hadiste, başka hadiste Peygamber sallallahu aleyhi ve sellem buyurur ki,
qiyamət günü insanın ömrünü nəyə əda etdiyini, nəyə xərclədiyini və ona olan, onda olan elmə əməl etməsi barəsində və ona gələn malın haradan gəlib, hara xərclədiyi barəsində və onun bədəninin necə istifadə elədiyi, sağlamlığını necə istifadə elədiyi barədə sorğu-sual olunmayınca insanın ayaqları yerindən tərpənməyəcək qiyamət günü. Bunlar soruşulandan sonra insan təyin olunacaq. Ya cəhənnəm, ya cənnət. Allah qorusun. Mütləq bunlar soruşulacaq insanlar. Buna görə bunlardan layiqli istifadə eləmək lazımdır. Bu nimət elə bir nimətdir ki, elə bir dəyərli nimətdir ki, insanlar var ki, vallahi pullarını tökür. Görmüşsünüz bəlkə də Kitayda olub. Pulların xəstəxananın yerinə töküb, meşoklarla pulları töküb yerinə ki, məni bu sağaltmadı. Bütün ailəsi xəstəlikdən, bu korona xəstəliyindən ölüb. Bu ailəmi qurtarmadı bu pullar, deyil mən bunları. Həqiqətən də bu mal, dövlət fanidir, dəyərsiz olan bir şeydir. Sağlamlıq neymətinə heç vaxt çatmaz. Ona görə Peyğəmbər s.ə.v hədisində buyurur ki, sizdən biriniz öz ailəsində, öz evində, əminamanlıq içində, öz bədənində, sağlamlıq içində və onun gündəlik yeməyi varsa, bu şəkildə sabahlayarsa, səhər ayılarsa, sanki ona bütün dünya verilmişdi. Sağlamlığın var, evində əminamansan və sənin yiyici bir günlük yeməyin də var. Daha nə lazım sənə? İbadəti elə, Allaha ibadət elə, çalış səni şeytan azdırmasın. Dünya ilə başvuq atmasın. Ola bilər dünya lazımdır. Necə ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, insan Allahdan qorxandan sonra var dövlətin problemi yoxdur. Amma Allahdan qorxan üçün var dövlətdən daha xeyirli şey sağlamlıqdır. Fikir verin, var dövlətdən daha xeyirli, daha sevimli şey sağlamlıqdır. Var dövlət bugün var, sabah yoxdur. Yəni, bugün qazana bilərsə, sabah yenə qazana bilərsə, amma sağlamlığı sabah əldə edə bilməzsən. O, heç bir pulla əldə edən bir şey deyil. Yalnız Allah tərəfindən verilən şeydir. Ona görə də Allah subhanətə hala o qulundan razı olar ki, o hər bir anına görə Rəbbinə şükr etsin. Necə ki, hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Allah o qulundan razı olar ki, o yeməyini yiyib Allahına həmd edir, içməyini içib Allahına həmd edir. Yəni, hər bir anında Allah həmd edir. Çünki Allah subhanətə hala Quran-ı Kerimdə buyurur ki, لَاِنْ شَكَرْتُمْ لَاَزِنَّدْمَكُمْ Siz mənə şükr etsəniz, mən sizə olan neymətlərimi artıraram. وَلَاِنْ كَفَرْتُمْ اِنَّ عَذَابِ لَشَدِيدٍ Əgər nankörlük etsəniz, mənim əzabım şiddətlidir. Allahın əzabı şiddətlidir. Allah subhanahu wa ta'ala istəyir ki, bizdən ona verdiyimiz neymətlərə qarşı bizi şükr edən görsün. Onun neymətlərinə qarşı onun müqabilində bir təşəkkür görsün. Çünki insan zəif olduğu halda bir kəsə yaxşılıq eləyən vaxtı təsəvvür edin, bir kəsə verirsə 1-5 manat sədəqə eləyirsən. O da fırlanıb üzün gedir. Heç təşəkkür edə eləmir. İkinci dəfə insana ürəyə gəlmir həmin adama sədəqə eləsin. Çünki bir nankör adamdır. Çünki hədisdə gəlir, baxır, mən ləm yaşqülün nəs, ləm yaşqülün ləh. İnsanlara təşəkkür eləməyən Allaha təşəkkür etmiş sayılmaz. Sən yaxşılıq eləyirsən, yaxşılığın müqabilində insan zəif olduğu halda, onda olan o 5 manatın özünə məxsus olmadığı halda onun müqabilində nəsə gözləyir. Amma var dövlət, bu sağlamlıq, bu nimətlər hamısı Allahındır. Allah sənə verib, onun olduğu halda verib, sən amma onun şükrünü eləmirsən. Belə olduğu halda Allah qorusun, Allahın əzabı gələ bilər. Nə qədər insanlar, nimətlər olub ki, günahlarımızla
o nimetleri günahlarla əvəz elədiyimizə görə Allah Subhanahu taala o nimetleri əlinizdən alır. Nə qədər nimetler var. İnsan fikirləşsə, saysa, vaxt var idi mənim filan şeyim var idi. Yox oldu, ara getdi. Vaxt var idi mənim filan gündə 5 dəfə namaza gedirdim, meşdə gedirdim. Amma indi gedə bilmirəm. Bu özü bir nimətdir. İndi gedə bilmirəm. Nə oldu, hara getdi? İnsan şükür eləmədiyinə görə Allah Subhanahu aldı. O niməti səndən aldı. Nimət təkcə pul deyil. Ruzi təkcə pul deyil. Nimət insanın sağlamlığı, əminamanlığı, insanın hər bir Allahın verdiyi nimətlər, hər bir ona Allah tərəfindən olan bir ruzidir. Ən böyük ruzisi də Allah tərəfindən olan bir hidayətdir. Onu doğru yola, İslam'a yönəltməsidir. Onu doğru əqidəyə, doğru mənhəcə yönəltməsidir. Allah bizi eşdi faydalanlarda etsin, bizim günahlarımızı bağışlasın, bizi salamat etsin, bizi daim ona şükredən qullarına etsin, bizim günahlarımıza görə bizə müamilə etməsin, bizi rəhməti altına alsın, bizi Firdevs cənnətində bərqərar eləsin. Subhanakallahumma hamdika ve eşhedü en la ilaha illa ente ve estağfiruke ve etûbü ileyk.